bir neçə gün əvvəl Ağdaş rayonunda yol polisi əməkdaşının qəzada həlak olması barədə xəbər vermişdik. Qeyd edək ki, qəza rayonun yuxarı Ləki kəndi ərazisində baş verib. Zərdab rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşı, polis baş serjantı Samir Zamanpurun idarə etdiyi VAZ-21011 markalı avtomobil ilə Ucar rayon sakini Dursun Məmmədovun idarə etdiyi VAZ-21011 toqquşub. Nəticədə Samir Zamanpur aldığı ağır xəsarətlər səbəbindən dünyasını dəyişib.